Sentyabrın 6-sı saat 12:10-radələrində Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən mövqelərinə yaxınlaşmaq məqsədi ilə yeni səngər yolları qazmağa cəhd göstəriblər. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib: "Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb." deyə məlumatda vurğulanıb.